Bilirsin, mən büdcədə 65,2 milyon görəndə seçki üçün mən elə zənn etdim ki, yəqin 2019-cu ildə bir yox iki seçki keçiriləcək. Çünki inana bilmirdim ki, sadəcə bir bələdiyyə seçkisi üçün 65 milyon xərclənə bilər. Amma görünür, bizdə korrupsiyanın sadəcə olaraq həcmini də nəzərə almaq lazımdır. Bütün digər sahələr kimi bu sahədə də korrupsiyadan xali deyil. Mən istərdim sizə bu sualı verim. Dünən İlham Əliyev öz müsahibəsində qürurla xarici valyutadan danışırdı və dedi ki, bizim artıq xarici valyuta ehtiyatımız 50 milyard dollara çatıb. Və mən kiçik bir araşdırma apardım. Yəni, xarici valyutalar ölkələrdə necə fərqlənir və çox maraqlı bir statistikaya rast gəldim. Amma bir şey də diqqətimi cəlb etdi ki, bu ölkələrin xarici valyuta ehtiyatı deyəndə ölkənin mərkəzi bankının ehtiyatı rezervi nəzərdə tuturlar. Amma bizdə isə mən belə başa düşürəm ki, 50 milyardın içərisində həm mərkəzi bankdə, həm də ki, bizim neft-qaz gəlirlərimizdir. Yəni, varmı bu beynəlxalq praktikada belə bir təcrübə? Təbii ki, yoxdur və bu yanlış yanaşmadır, yanlış hesablamadır və hesab edirəm ki, bunu hesablayıb İlham Əliyevə təqdim edənlər özləri də gözəl bilirlər ki, beynəlxalq metodologiyada, ümumiyyətlə, valyuta ehtiyatları deyəndə mərkəzi bankların rezervləri nəzərdə tutulur. Çünki mərkəzi bankların rezervləri həqiqətən valyutada saxlanmış və saytlardan ibarətdir. Onu istədiyi vaxtı Azərbaycan hakimiyyəti istifadə edə bilər və xərcləyə bilər, sərf edə bilər. Amma Azərbaycan prezidentinin dünən açıqladığı rəqəm 50 milyard rəqəminin böyük bir hissəsi neft fondunun aktivləridir. Yəni ki, belə deyək ki, 42 milyard 524 milyon dolları neft fondunun aktivləridir. Yerdə qalan vəsait isə Mərkəzi Bankın vəsaitləri əslində Mərkəzi Bankın vəsaiti də üzərinə gələndə 50 milyard eləmir. Çünki Mərkəzi Bankın da son məlumata görə 6 milyard 183 milyon dollarlıq valyuta rezervi var. Yəni biz valyuta rezervi deyəndə ondan danışanda Mərkəzi Bankın ehtiyatlarını 6 milyard 183 milyonu nəzərdə tutmalıyıq. Çünki dövlət neft fondunun vəsaitləri heç də hamısı valyutada yerləşdirilmiş vəsaitlər deyil. O vəsaitlərin bir hissəsi deyək ki, qızıldadır, bir hissəsi əmlak bazarında deyək ki, yerləşdirilibdir, başqa bir hissəsi səhmlərdədir. Onların bəzilərini bir il ərzində geri çəkmək mümkündür, bəzilərini 3 il ərzində, bəzilərini 5 il ərzində geri çəkmək mümkündür. Yəni, bu elə bir vəsait deyir ki, istənilən vaxtı biz ondan Sabah Azərbaycanda hər hansı bir deyək ki, valyuta ehtiyatlarına ehtiyac yaranarsa, istədiyimiz vaxtı ondan istifadə edə bilək. Ona görə də hesab edirəm ki, bu yanaşma düzgün deyil. Azərbaycanın 50 milyard valyuta ehtiyatlarının olması fikri ilə razılaşmıram. Hesab edirəm ki, beynəlxalq metodologiyaya görə Azərbaycanın valyuta ehtiyatları 6 milyard 183 milyon dollardır və bu da Mərkəzi Bankın rezervlərindən ibarətdir. Digər vəsaitlər isə təbii ki, onu biz nə zamansa Mərkəzi Bankaya transfer edə bilərik, o zaman valyuta ehtiyatlarına daxil ola bilər. İndiki halda neft fondunun aktivləri kimi məhz dövlət neft fondunun sərəncamında olan və eyni zamanda hətta dövlət neft fondunun sərəncamında olsa da istədiyimiz vaxtı biz onu geri çəkə bilmədiyimiz vəsaitlərdən ibarətdir. Çünki əmlak bazarında olan vəsaitləri pula çevirmək üçün biz o əldə etdiyimiz, idarə etdiyimiz ofisləri satmalıyıq. Qızıl bazarında olan vəsaitləri pula çevirmək üçün biz gərək həmin o qızıl ehtiyatlarımızı sataq. Ona görə də onun valyuta ehtiyatları kimi dəyərləndirilməsini düzgün hesablayamıram. Hesablayam ki, bunu başqa bir ifadə eləmək olardı. Məsələn, qızıl valyuta ehtiyatları. O zaman biz qızıl ehtiyatlarımızı da valyuta ehtiyatları ilə bir yerdə təqdim edə bilərdik. İndiki halda isə söhbət beynəlxalq valyuta ehtiyatlarından gedirsə, yalnız və yalnız Mərkəzi Bankın nəzarətində olan, demək 6 milyard 183 milyon dollardan danışa bilərik. Mən təşəkkür edirəm sizə bu cavaba görə və biraz mövzudan kənara çıxsam da bunu da soruşmaq istəyirəm. Yəni, tez-tez bunu eşidirəm ki, biz bizim yapçılarımız, deputatlarımız çox qürurla deyirlər ki, biz ümumiyyətlə bu Heydər Əliyevin uzaq görənliyi idi, o neft fondunu yaratdı, yoxsa bugün bizim heç rezervimiz olmayacaqdı, ehtiyatımız olmayacaqdı və eyni zamanda sizin də dediyiniz kimi şişirdilən rəqəmlər, yəni qatmaq neft gəlirləri ilə Mərkəzi Bankın rezervlərini bir-birinə və belə bir yuvarlaq bir rəqəm ortaya qoymaq ki, 50 milyard bizim xarici valyuta ehtiyatımız vardır. Amma mənə maraqlıdır, ümumiyyətlə burada Heydər Əliyevin neft fondu yaratması doğrudan onun uzaq görənliyinin məhsulu idi? Yoxsa ki, bu şərtlərdən biri idi ki, nə qədər istehsal edəcəksiniz, harada yıxılmalıdır, orada şəffaflıq olmalıdır, aşkarlıq olmalıdır? Bu məsələyə münasibətiniz?
Valla, Sevinç Hanım, çox sağ olun ki, bu məsələni diqqətə gətirdiniz və bu Heydər Əliyevin xüsusi bir layihəsi və təşəbbüsüdür. Valla, qeyd edeyim ki, 90-cı illərin sonunda, sürədə nəzərə alsaq ki, 94-cü illə Azərbaycan əsrin kontraktını imzaladı. Ondan sonra ölkəyə kifayət qədər kreditlər lazım idi və krediti Dünya Bankı verirdi, Beynəlxalq Valyuta Fondu verirdi. Çünki bu kreditlər həm də ölkədə tədiyə balansının tarazlaşdırılması üçün lazım idi, dövlət büdcəsinin kəsirinin ödənilməsi üçün, milli valyutadakı təzyiqin aşağı salınması, sabit saxlanılması üçün. Çünki 1993-94-cü ildə yüksək inflyasiya dövrü idi. Ondan sonra bizim kreditlərə olan ehtiyaclarımızı ödəmək üçün Beynəlxalq Valyuta Fondu ilə Dünya Bankı ilə apardığımız danışıqların şərtlərindən biri də ondan ibarət idi ki, gələcəkdə əldə edilən neft pullarını bir mərkəzdə toplamaq, akumulyasiya eləmək və həmin onların verdiyi kreditlərin geri qaytarılması üçün bir növ, belə deyim ki, bir sabitləşdirmə fondu yaratmaq. Yəni, bu onların şərti olubdur, Beynəlxalq Valyuta Fondunun və Dünya Bankının aparılan danışıqların nəticəsində Azərbaycan hökuməti bunu qəbul edibdir. Çünki Azərbaycan hökumətinin o pulu ona görə veriblər ki, sabahları onlar bilsinlər ki, həqiqətən neftdən gələn gəlirlər bir mərkəzdə akumulyasiya olunacaqdır. Həmin yığılmış vəsaitləri də yeri gələndə Azərbaycan hakimiyyəti də ki, aldığı kreditləri qaytara bilməsə, həmin fondun hesablarına o kreditləri də ki, qaytarma imkanları yaransın. Ona görə də mən düşünürəm ki, bu düzgün bir yolu idi. İstənilən halda bir təminat fondu, bir sabitləşdirmə fonduna ehtiyac var idi. Amma hesab eləmirəm ki, bu layihənin də müəllifi Heydər Əliyevdir və bu beynəlxalq maliyyə kredit təşkilatlarının Azərbaycana verdiyi borcun müqabilində qoyduğu şərtin sayəsində yaranmış bir institutdur və bu institut da indi də deyərdim ki, hazırda mövcud olan xarici kreditlərin geri qaytarılması üçün bir girov deyək ki, institut rolunu oynayır və yer gəlmişkən elə buradan başqa bir məsələyə də keçid etmək istəyirəm. Çünki bilirsiniz ki, Azərbaycan Respublikasının prezidenti müsahibəsində həm də diqqət yetirdiyi məqamlardan biri xarici kreditlərin Azərbaycanda getdikcə azalmasıdır, xarici borcların. Və baxmayaraq ki, Azərbaycanda hələ bu ilin iyul ayının birinə olan məlumata görə imzalanmış sazişlər üzrə bizim kreditlərimiz 12 milyard dollardan çoxdur. Yəni 12 milyard dolları 10 milyon əhaliyə böləndə bəlli olur ki, imzalanmış sazişlər üzrə adam başına 1200 dollar bizim ən azından kredit borcumuz var. Düzdür, bu imzalanmış sazişlər üzrə kreditlər hamısı istifadə olunmayıbdır. 10 milyard 779 milyon dollar istifadə olunubdur. Və bu da deməkdir ki, faktik olaraq hər bir Azərbaycan vətəndaşı bu gün də ki, 1080 dollar kredit borcuna malikdir. Yəni 1080 dollar kredit borcuna malik olan ölkədəki vəziyyəti, durumu müsbət qiymətləndirmək düşünmürəm ki, heç də düzgündür. Çünki ölkə neft ölkəsidir. Ölkəyə kifayət qədər neft pulları gəlibdir və indiyə qədər olan məbləğ 160 milyard dollara ötübdür. Bu 163 milyard dollarlıq vəsaitin cəmi 42 milyard dolları saxlanılıbdır. Yerdə qalan 118 milyard dolları xərclənibdir. Bunun müqabilində hələ bizim bir 12 milyard dollarda borcumuz var. Təbii ki, bizim ümumiyyətlə borcumuz olmalı deyildi. Nəyə görə bugün hər Azərbaycan vətəndaşı və yaxud da hər yeni doğulan körpə 1080 dollarlıq faktiki borcla doğulmalıdır. Və istənilən halda mən hesab edirəm ki, Azərbaycan üçün bu məbləğ böyük məbləğdir. Üzə yeri gəlmişkən bir şey də deyim ki, bu məbləğin təxminən 5,5 milyard dollarını biz 10 ilə qədər qaytarmalıyıq. Eyni zamanda yerdə qalan 6,2 milyard dollarına qədər olanını isə 10 ildən 20 ilə qədər müddətdə qaytarmalıyıq. Əslində, nə baş verir? Belə çıxır ki, borcu alıb xərcləyən, indiki hakimiyyət də onu qaytaracaqsa, gələcək nəsillər olacaq. Və borcu alıb xərcləyənlər də bilirsiniz kimlərdir? Deyək ki, Azaldı, Dəmir Yol İdarəsidir, eyni zamanda Azərsudur, Azər Enerjidir, dövlət şirkətlərdir. Sonra Azərbaycan Dövlət Neft Şirkəti də əsas borcu alıb xərcləyənlər və bunun da son nəticədə gələcəkdə ödəniş məsuliyyəti düşəcək 10 ildən, 20 ildən sonra Azərbaycan vətəndaşlarının üzərinə, yəni bu illəri 10 yaşı olan, 20 yaşı olandan sonra başlayacaq bu borcları ödəməyə. Hələ o dövrə kimi də yenidə borcun üzərinə borc gələcək və bu məbləğ getdikcə də arta bilər.